Azərbaycanlı aparıcı Səhər Əkbərdən xəbər var. İqaz xəbər verir ki, aparıcı ilk dəfə olaraq serialda baş rola çəkilir. Belə ki, Leyli və Məcnun serialına çəkilən aparıcının tərəf müqabili tanınmış aktyor İlməddin Cəfərovdur. Qeyd edək ki, Səhər Əkbər Lider telekanalında aparıcı kimi çalışıb. O bir neçə gözəllik müsabiqəsinin qalibi olub. Serialdan görüntüləri təqdim edirik.